Azərbaycan futboluna həqiqətən ağır itki üz verib və milli komandamızın sabiq üzvü Şəhriyar Rəhmov uzun süre xəstəlikdən sonra dünyasını dəyişib və start fiti səslənir. Mübarizəyə Zirə komandası başlayır. İlk ötürmə, uzun ötürmə onlardan Rüstəm Əhmədzadə, Amin Seydiyev mübarizəsi, hava mübarizəsi. Cristian Da Silva ileriye kaçtı. En sola ötürme. Rüstem Əhmədzadi topu saxlayır. Əhmədzadi Amin Seydiyev karşısında. Rüstem ötürme çarpı meydançasında. Eldar Quliyev saxlamadan zərbə ve gol. Hatta bu kim idi? Kulaçıydı zərbəni indirən. Saxlamadan usta zərbə. Sabah komandasının hücumçusundan təcrübəli Kulaç. Sol ayağla topu Yusif İmanov'un kapısından geçirir. Erken gol. Görüşün üçüncü dəqiqəsi. Vladislav Kulaç. Gol sevincini yaşayır. Həm də çok mənalı şekilde Şəhriyar Rəhimovun formasını havaya kaldıraraq. Gol sevincini yaşayır. Vladislav Kulaç. Sabahın kapısına yol tapdı. Həmin o golu da izledik. Rejissorumuz da sözümün üzerine demək olar ki. Həmin o görüntünü ekranlarınıza gətirir. İşarə verilir. Vətli zərbə və top tirin üstündən keçir. AP ötürmə qapı qarşısına. İsayev sol ayağında top. Aleksey çəkir sağ ayağına. Aleksey İsayev zərbə! Top direğin yanından keçir. Mükemmel zərbəydi. Tekrar izleyelim. Bak bu da həmin epizod. El açsız idi Thiago Silva. Çatması mümkün değildi. İzleyir. Canlı səhdi diqqətlə. İşare verilir. Çantakias. Çantakias direk. Kapı direği xilas etdi sabahı. Zirəni ikinci goldan etdi kapı direği. Bu isə bir qədər əvvəlki epizodda bəxtinin gətirmədiyi epizoddur Çantakiyasın. Yaxşı zərbə idi, əla zərbə idi. AP-ni şikayət edir. Bu isə bir qədər əvvəlki epizodun başqa bir rakursdan görüntüsü. Yusifin sonundakı toxunuşu və qapı dirəyi. Deyəcəkdim ancaq Nuriyev yerə yıxılıb. Bu arada Zirənin sürətli əks hücumu. Fuad. Ötürmə sol tərəfə. Abbas İbrahim cərmə meydançasında. Abbas ötürmə qapı qarşısına. Top keçir Kulaçı. Hücum devam edəcək. İkinci dalga gəlir Məqsəd İsayev. İsayev onun ötürməsi qapı qarşısına. Abbas İbrahim bəstəboydu amma topa toxundu və qapıdan zərbə olacaq. Zirənin sürətli əks hücumu təhlükəli idi. Eldar Quliyevə. Standart vəziyyət ötürmə qapı qarşısına. Bir başa zərbə. Silva yerindədir. Bir Asabal. İsayev, hücum devam edir. Til, sağda boşluk. Margarita, bir başa ötürme kapı karşısına ve Thiago Silva yerindedir. Kapitan, küncdən zərbə ilə topu oyuna daxil edir. Ötürme, cərmə meydançasına. Zərbə geldi oradan, əlli oyuna işare var. Zirənin əks hücumu ve Seydiyev sert oynuyor. Seydiyev sert oynuyor. Hakimin elinde sarı vərəqədi. Kulaça karşı kobud oyun. Həqiqətən də sert oynamışdım. Sarı vərəqə Kulaça. Sarı vərəqə Amin Seydiyevə. Müdafiə olunmayan zonasına zərbə gəlmişdi. Və bu da bir qədər əvvəlki epizod. Bədəndən ələ rikoşet var idi. Bu nə qədər təhlükəli epizod idi ki, bu hardaydı görün epizod? Mərkəzdən geridə bu müdaxiləyə nə qədər ehtiyac var idi axı? Bəli, bəli, bu qırmızı vərəqədi görün, haraydı zərbə? Yəni, arxada komanda yoldaşım var, mərkəz xəttdən bir xeyli geridir. Planır bizə bu xəbərdarlıq gəlir vardan. Elçin Məsiyev. Yox, qırmızı vərəqəni yoxluyormuş. Qırmızı vərəqə Amin Seydiyevə. Hələ ki toplar eləyir. Qismət yaxşı keçdi rəqiblərini. Qismət. Hələ ki özü topladı. Qismət Aliyev. Qismət Aliyev özü zərbə mövqeyinə çıxır. Yıxılır yerə.
Hakim ters istiqamətə işarə verir və sarı vərəqə aldatmağa görə kapitan Qismət Aliyevə. Sofyan Şakla David Volkov Ruanla mübarizə. Volkov topu qoruyub saxladı. Margarita. Margarita. Volkov zərbə endirir və fikir verin. Qapı dirəyi xilas edilir. Çar zərbə. Alexey İsayev. Bloka tuş gəlir. Sürətli əks hücum. Rüstəm Əhmədzadə. Boşluq kifayət qədərdir. Əhmədzadə irəliyir. Namiq Ələkirov qarşısında. Rüstəm. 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 Rüstəm zərbə endirdi ancaq. Topu qapının üstündən vurdu. İki gözəl epizod ardıcıl. Təkrar izləyək. Margaritanın ötürməsi qapı dirəyindən qayıtı top. David Volkov hesabı bərabərləşdirməyə çox yaxın oldu. Bu da təkrar. Kulaç. Boşluq var. Sağ cinahda boşluq. Məqsəd İsayev. İsayev özü zərbə indirir. Şakla ötürmə. Xeyli geriyə Margarita. Əllə toxunuş var. Hakim oyunu davam etdirir. Volkov onun ötürməsi alınmadı. Burada da əllə oyuna. Əllə oyuna. Solcuna ötürmə. Qapı qarşısında. Zərbə gəlir orada və müdafiə olunur. 1-0 hesabı davam edir. Kulaç komandasına qələbə qazandırmaq üzrədir. İrazabal və Elçin Məsiyev 6 dəqiqə ikinci ulaşan kimi görüşü başa çatdırır.